Aliyevanın Vatikanda Katolik Kilisəsinin rəhbəri Papa Fransisklə görüş oldu. Etdiyinizə görə sizə və Zat-ı Müqəddəsləri Roma Papası Fransisa özlərin minnətdarlığımı bildirirəm. Mənim üçün bu böyük şərəfdir. Mən bu ordunu Vatikan dövləti ilə Azərbaycanın ikitərəfli münasibətlərinin yüksək səviyyədə olmasının daha bir təsdiqini qiymətləndirirəm və çox şadam ki, bu münasibətlərin möhkəmlənməsində mənim də tövbəm var. Səmərəli əməkdaşlığın qurulmasında əməyi olan hər bir insana, Vatikanda olan bütün dostlarıma, xüsusilə də kardinal Ravazi özlərin minnətdarlığını bildirirəm. Bir daha yüksək təltifə görə göstərdiyiniz qonaqpərvərliyə və səmimiyyətlər görə sizə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun. Rəhəm. Həm də ölkəmizin müxtəlif dinlərin abidələrinə və müqəddəs yerlərinə